Salam. Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Hər birinizi xoş gördük. Bakı vaxtı ilə saat 16-dır. Dünya televiziyasına baxırsınız, efirdə üz-üzə proqramıdır. Əziz izləyicilərimiz, hər birinizə məlumdur. Bu heç kim üçün sirr deyil ki, hər bir insanın özünə məxsus bir qoxusu var. Və mən deyərdim ki, o qoxu ilə də həmin insanın xarakterini belə bilmək olur. İnsanlar var ki, tünt qoxulara meyillidir, insanlar var şirin qoxulara meyillidir. Ən önəmlisi odur ki, o qoxu şirin olsun. Və o şirinliklə də istər bəy olsun, istər xanım olsun, fərqi yoxdur. Ətrafında olan insanlara bir sevinç bəxş edəsən. Beləliklə, əziz dostlar, biz artıq başlamışıq. Mən əbəs yerə qoxudan danışmadım, səbəbi var. Səbəbini bir az sonra açıqlayacağım. Nəyə görə məhz qoxu? Bircə onu deyə bilərəm ki, başlamışıq və bizi izləyən televiziya tamaşaçılarını bir daha salamlayıram. Dünya Azərbaycanlıları bizə baxır. Hər birinizə xoş saatlar arzulayıram. Bizi izləyin, dünya televiziyasına baxın. Dünya televiziyasının dünya boyda bir ürəyi var və hər birinizə məhz o ürəkdə yer var. Dünya televiziyası inkişaf edir. Dünya televiziyasının əməkdaşları hər zaman axtarışdadır. Mənim aparıcı həmkarlarım. Mən onları bir daha alqışlayıram. Eşq olsun sizə. Çox zəhmət keçdilər. Eyni zamanda bu texniki heyət fərqi yoxdur. Komandamız işini sevən bir komandadır. Və bizim bu zəhmətimizi də rəhbərliyimiz təbii ki, yüksək səviyyədə qiymətləndirir. Mənim əzizlərim, mənim dostlarım və bizi izləyən televiziya tamaşaçıları. İstərdim məhz bugün bu kamera və mikrofonlardan istifadə edib sizə bu fikirləri söyləyim. Mən sizi çox istəyirəm. Siz mənim üçün çox əzizsiniz, çox dəyərlisiniz. Həmkarlarıma isə ancaq və ancaq uğurlar arzulayıram. Nə yaxşı ki, biz birgə çalışırıq. Bəli, arzularımı dilədim. İnsan gününü necə başladısa, bax, elə də davam edir. Artıq günümüz başlayıb günün ikinci saatına, daha dəqiqsəli ikinci hissəsinə biz keçid almışıq. Düşünürəm ki, ikinci hissəsi də, yaşadığımız günün ikinci hissəsi də çox maraqlı olacaq, yadda qalan olacaq. Bugünkü efirimin qonağı da çox maraqlı bir insandır, cavan bir insandır. Mən onu tanıyıram artıq neçə ildir və onlarla açıq deyim, əməkdaşlıq da eləmişəm. Dünya televiziyasında bizim proqramımız olarkən bayram buraxılışlarımızdan biri idi. Məni zəng elədi, Könüxam, sizlə görüşmək istəyirəm və mən onu Dünya televiziyasına dəvət etdim. Gəldi, söylədi ki, istərdim sizin efirinizin qonaqlarına hədiyələr verim. Dedim, nə gözəl və mən onu efirə dəvət elədim. Özü efirə çıxmaq istəmirdi, amma təkidlə onu dəvət elədim. Gəl iştirak elə efirdə, bayram buraxılışımızda. İndiki hədiyələr gətirmişsən, çox gözəl. Mən onu söyləyim ki, bugün dəvət elədiyim insanı, belə deyim, dostları, ətrafında olan insanlar çox istəyirlər. Fərqi yoxdur, bu bəy olsun, bu xanım olsun, fərqi yoxdur. Çünki həmin insan hamıya sevinç bəxş edir. Öz hədiyələri ilə, öz sözləri ilə, fikirləri ilə, arzuları ilə. Beləliklə, əziz dostlar, bugünkü efrimizin qonağını böyük məmuniyyətlə sizə təqdim etmək istəyirəm. Qonağım kimdir? Qonağım cavan bir insandır. Qonağım zəhmətkeş birisidir. Qonağım dayanmadan çalışandır. Öz işini sevəndir. Və onu da söyləyim ki, yaxşı, qoy söyləməyim, özü gəlsin, söyləsin. Qonağım Asifdir. Asif Qurbanov bugün mənimlə üz-üzə proqramında üz-üzə olacaq. Düzdür, çox həyəcanlıdır. Amma düşünürəm ki, o bura daxil olanda çalışacağım ki, o həyəcan aradan götürülsün. Çünki biz onunla sakitcə oturub səmimi söhbət edəcəyik. Yeri gəlmişkən söyləyim ki, ona da sürprizlərim olacaq. Amma sonra. Asifi gözləyirik. Diqqətimizi yönəldirik qapıya və gözləyirik. Hoş gəlmişsiniz. Necəsiniz? Şükür, çox sağ olun. Siz necəsiniz?
Narahat deyilsiniz ki. Xeyr, xeyr. Program başlamamışdan əvvəldən dediniz ki, Önü xanım, mən çox narahatam, mən çox narahatam. Narahatçılığı aradan götürün. Mən əbəs yerə sizi dəvət eləməmişəm. Məqsəd var. Məqsədi sonra söyləyəcəm. Bu insan efirə çıxmağı qətiyyən sevmir. Amma bu gün mənim sözümü yerə salmadı. Bugünkü efirimin qonağıdır. Dəvət elədim, dəvətimi də qəbul elədi. Aysif, əyləşək. Əyləşək. İşləriniz necədir Aysif? Şükür. Yaxşıdır. Sizi hamı belə deyək, insanlara bayram bəxş edən birisi kimi tanıyırlar. Amma belə deyim də ətrafınızda olan insanlar, sizi tanıyanlar. Amma istərdim indi bu gün sizi tanıyanların sayı da artsın. Mən bu gün sizi bura dəvət etməkdə bir məqsədim var. Nəyə görə dəvət etmişəm? Onu proqramımızın ikinci hissəsində söyləyəcəm. Amma istəyirəm indi sizi tanımayanlarla tanış edin. Asif kimdir? Asif Qurbanov Asif. Mən öz adımı açmışam ətri, yəni Aska parfum qoymuşam. Aha, yox, Asif kimdir? Asif özü kimdir? Asif özü, elə özü də ki, burdadır. Aha, harada doğulmuşsunuz? Göyçay rayonunda. Göyçayda. Azərbaycanın çox gözəl rayonlarından biri olan Göyçayda. Bəli. Göyçayda çoxlu nar olur. Yeri gəlmişkən, oradan mənim nar hədiyələr gətirir. Yəqin ki, narın vaxtı gələndə siz mənə hədiyə göndərəcəksiniz. İnşallah, inşallah, təşəkkür. Mən bilirəm, siz hamıya hədiyə verirsiniz. Ona görə tez-tez bu başdan dedim ki, mənim nar hədiyəmi göndərəsiniz. İnşallah gətirəlik. Əvvəla çox sağ olun. Göyçay, buyurun, buyurun. Əvvəla çox sağ olun ki, dəvət elədiniz üçün, var olasınız. Əvvəla buradan öz Göyçay rayonuma da salamlarımı çatdırıram. Təşəkkür edirəm, var olasınız ki, yəni belə bir kanala dəvət elədiniz bizə. Çox sağ olun. Çox sağ olun. Rəhbərliyə də öz təşəkkürümü bildirirəm. Minnətdaram, minnətdaram. Hər birimizin adına sizə təşəkkür edirik. Çox sağ olun. Asif, dediniz Göyçayda doğulub. Göyçayın özündə yoxsa hansı bir kənd? Özündə, bəli. Özündə. Neçənci ildə doğuldunuz? 87, 1987. 87-ci ildə. Hansı ailədə doğuldunuz? Yəni, atanız, ananız kim idi? Ağamsa, atamın adı Ağamsadır, anamın adı Şəfaqət. Şəfaqət. Bəli. İndi bizi izləyirlər? Yəqin ki, izləyərlər. Laf yaxşı. Ailədə sizdən başqa bacınız, qardaşınız var idi mi? İki qardaşım var, məndən başqa. Bacınız yoxdur? Xeyr. Bacı yoxdur, əmi qızı var, dayı qızı var, elə bacı kimidir. Laf yaxşı. Ağamız müəllim ixtisasçı kimidi? Nə işlə məşğul idi? Heç ticarətlə. Aha, ticarətçi. Bəli. Və belə görürəm ki, siz bir növ atanızın yolunu davam etdirmək istəmişsiniz. Elədir ki, var. Yəni, bir qol ora gedir də, düzdürmü? Hələ ticarətçidir, mən də ticarət yolunu seçmişim. Aha. Ali təhsiliniz varmı? Xeyr, orta təhsil. Niyə o, istəmirəm hələ danışaq hansı sahə ilə məşğulsunuz? Ümumiyyətlə, mən bir məqam maraqlandı ki, niyə məhz bu sahəni seçdiniz? Heç elə bil ki, bu mən bu sahəyə gəlmək üçün necə gəlmişəm? Elə bil, yaxınlaşmışam, məsəl üçün, bir dənə parfum mağazasına özüm üçün ətir istəmişəm. Yəni, çəkib, yəni, baxmışam səhmənə, necə, yəni, özümün də həvəsim yaranıb. Yəni, demişəm ki, necə, yəni, mən bunu özüm eləyə bilmərəm. Yəni, özümün qabağına şərt qoymuşam, yəni, çalışmışam, yəni, bunu belə bir yaratmışam. Gün-gün bir 10 dənə, 20 dənə, 30 dənə çeşid ətirlə, elə-elə Allahın izni ilə başlamışam, bu yolu tutmuşam bəli. Amma özümdə çox marağım var. Deyilə, hər bir insanın özünün qoxusu var. Bəli. Hər bir insanın, ana bədəninin öz qoxusu var. Düzdürmü? Bəli. Eyni zamanda bizim işlətdiyimiz hansısa ətirlər olur, hansısa qoxulara meyilli olur. İnsan var ki, ancaq bir ətirdən istifadə edir. İnsan var ki, bir neçə qarışıq ətirlər. Məsəl üçün, mən qarışıq ətirləri daha çox sevirəm. Yəni, bir də görürsünüz, üç ətiri birdən istifadə edirəm. Hərəsində bir qarışır qoxular bir-birinə. Ümumiyyətlə, mən üçün maraqlıdır. Mən bilirəm, siz öz sahənizin mütəxəssisiniz. Artıq neçə illərdir bu sahədə çalışırsınız. O ətir, insanda olan ətir və yaxud o istifadə elədiyi ətir, qoxu belə deyək. O qoxu insanın xarakterini müəyyənləşdirir, yoxsa yox? Xoş təsir yaradır, bəli.
Misal üçün, siz özünüz kimləsə ilk tanışlıq zamanı, yəqin ki, artıq öz işinizin profesional olduğunuz üçün dərhal bilirsiniz ki, bu insanın, belə deyim, seçdiyi qoxu şirin qoxudur, məsəl üçün. Və yaxud tünd qoxudur. Siz o insanı tanımaya, xarakterini az da olsa müəyyənləşdirə bilirsiniz, xasiyyətini. Baxırsan ki, məsəl üçün, xanım var ki, incə ətir sevir, xanım var ki, tünd ətir sevir və yaxud da həm bəy, həm xanım fərq eləmir. Məsələn, sərin ətir xoş deyirlər. Ən çox xanımlar sərin ətir xoş deyir. Bəylər amma tünd ətirə üstünlük verir. Çünki niyə? İndi siz qeyd çəkirlər və yaxud da çay evində otururlar. Yəni, siz qeydin, yəni, bir az qabağını alsın tünd ətirləri, onu göstərirlər. Amma xanımlar adətən sərin ətir xoş deyirlər. Sərin ətir, mən məsələyə görərəm ki, yəni, qarışım daha yaxşıdır. Yəni, bir ətirə, yəni, meyil salmaq lazımdır. Amma qarışım olanda fərqli-fərqli, yəni, öz-öz keyfiyyətini görsədir. İyi, xoş, yəni, açılır da, necə deyim sizə, qarışım ətir, yəni, yormur adamı. Amma bir ətir, nə qədər bir ətir vurasan, o səni istəyir-istəməz yoracaq. Ümumiyyətlə, sizin üçün qoxu nədir? Qoxu mənim üçün, yəni, necə deyim, mən hamıya məsələyə görərəm ki, həqiqətən də ki, ətirdən alıb, ətirdən istifadə eləsinlər. Qoxuda, yəni, hamının üstündən ətir qoxusu iyi gəlməyə məsələyə görərəm. Əgər o sual mənə verilsəydim, mən bəlkə də bu sualı belə cavablandırardım ki, qoxu bir sirdir. Bu, mənim bir xanım olaraq fikrimdir. Deyərdim ki, qoxu bir sirdir. Hansısa bir xanımdan, hansısa bir qoxunun gəlməsi, hiss olunması və yaxud bəydən, onun, belə, necə deyim, onun iç dünyasını tanımasam belə, o sənə üçün bir sirli bir aləm olaraq qalır. Onsa özüm üçün bilirəm. Xanımların adətən öz qoxuları özünə elə qanidir. Prosto bir az şirinlik qatmaq istəsələr, təbii ki, bizim ətirlərdən alıb, bir az şirinlik qatsalar daha yaxşı olar. Təbii ki, xanımların öz qoxusu özünə bəs edir. Amma mən belə bir şey də deyə bilərəm sizə ki, yəni, bugünkü günü, yəni, ən çox qarışımlara üstünlük verilir. Qarışım, yəni, bir insan bir ətiri neçə dəfə vura bilər, yəni, istəyirsən, burun qoxudan da yorulur. Amma, məsəl üçün, qarışım ətiri olanda yormur səni. Onu çox adam da bilmir, bacarmır qarışdırma. Məsəl üçün, başqa-başqa ətirlərlə qarışdırırlar. Görürsən ki, tək özü olsaydı, daha bundan yaxşı olardı. Və yaxud da qarışdıranda götürürlər, yəni ətirin konkret kəm keyfiyyəti ölür, həm də qoxuyun yaradıb çıxarda bilmirlər ortaya. Gələ bir-birin bağlamalıdır ətir, hansı ətirindən, hansı ətiri qarışdırmaq. Əgər biz ətrafımıza nəzər salsaq, hər şeyin qoxusu var. Otun özünə məxsus bir qoxusu var. Əlbəttə ki, bəli. Hansı bir çiçəyin özünə məxsus bir qoxusu var. Gedirsən, nəysə əldə edirsən, əlinə götürürsən, görürsən. Mən hər zaman deyirəm, kitabların belə xüsusi bir qoxusu var. Kitabxanaya gedirsən, kitabları vərəqləyəndə, o kitablar vərəqləndiyicə oradan belə çox maraqlı bir qoxu gəlir və o qoxu məhz o kitabxanalarda olur. Düzdürmü? Elədir. Qoxuların çox olması, siz bu işinizlə əlaqədar olaraq mən belə başa düşdüm ki, daha çox belə bayağı dildə deyil, siz burnunuzla işləyirsiniz də? Bəli, daha qoxu ilə, bəli. Pilüstə mən xəttə hələ nəyin ki o, mən ətir barəsində mən meyvələrdən də ətir düzəldə biləm. Aha. Məsəl üçün, apersinlə ətir düzəldə biləm, bananla düzəldə biləm, kividən düzəldə biləm, meyvələrdən düzəldə biləm özüm ətir. Pilüstə şükürlər olsun Allah, yəni mən neçə ildir bir firmi ilə işləyirəm, onların ətrini də satıram, həm də keyfiyyətlidir. Yəni, yaxşıdır ki, mən onlarla işləyirəm bir 10 ildir. Aha. Mən istərdim, yeri gəlmişkən, fürsətdən istifadə edim, sizin çalışdığınız firmanın adını çəkin. Aska. Bəli, Aska Parfum. Aska Parfum. Bugün Aska Parfumun bir nümayəndəsi bizim efirdə iştirak edir. Efirdə biz Aska Parfuma aid olan əlaqə nömrəni görürük. Təşəkkür edirəm efir rejissorumuza. Əgər Aska Parfuma müraciət etsəniz, ürəyiniz istəyən qoxuya sahib olacaqsınız. Dünya televiziyasının adını versəniz isə sizə xüsusi bir endirim olacaq. Endirim edərsiniz? Edərik hər zaman. Mən belə başa düşdüm ki, siz insanları ümumiyyətlə qoxu ilə tanıyırsınız. Özünüz necə? Qarışıq qoxulardan istifadə edirsiniz ətirlərdən, belə deyək, qarışıq ətirlərdən istifadə edirsiniz, yoxsa sizin özünüzün bir ətiriniz var ki, mən ancaq ondan istifadə edirəm? Yox, yox, xeyr, yoxdur. Ancaq qarışım, yəni
iki gün məsələn bu qarışımı vururam. Həftəlik dəyişəndə ancaq qarışıma üstünlük verirəm. Yəni tək ətir vururam deyirəm. Ümumiyyətlə siz insanları tanıyırsınız? Nisbətən belə. Onlar danışarkən siz onlarla siz onları tanıyırsınız yoxsa onlar sizin yanınızdan keçəndə siz onu tanıyırsınız artıq? Keçəndə mən onu tanıya bilmirəm, danışanda tanıya bilərəm ən azından. Mən əbəs yeri demədim keçəndə, yanınızdan əgər gedərsə, onun qoxusunu alırıq. İndi daha mən ətir yer... Mənim peşəm elədir ki, mən insanlarla danışdıqca, mən onları tanıyam. Onlarla, belə deyim, onların iç dünyasına belə daxil oluram. Bir də görürsən, bizim efirə gələn insanlar olur, tanınmış insanlar olur. Deyirlər ki, Könül xanım, 50 dəqiqə ehtiyat edirəm, birdən nəsə danışa bilmərəm, nə danışaram, fikrimi çatdıra bilmərəm. Proqram bitir, inanın mənim səmimiyyət. Proqram bitir, proqram bitəndən sonra, və proqram boyu da danışır o şəxs. Proqram bitəndən sonra, Könül xanım, ay, efirin vaxtı bitdi. Mən hansısa fikirlərimi çatdırmadım, danışmayan adam. Yəni, bu mənim peşəmdir, mən insanları danışdırıram. Danışdırmağı bacarıram. Siz isə o qoxu, onlar danışdıqda mən onları tanıyıram. Amma sizin peşə elədi ki, qoxudur da. Pastiyanım mən özüm də qoxun içindiyəm deyənə, yəni o qoxunu tuta bilmirsən. Yəni mənim yanımdan keçən qoxunu tuta bilmirəm. Çünki ətirlər bir-birini vurur adamı, istəyir-istəməz. O siz deyən ki, keçirsən, yəni qoxunu tutmaq olur, yəni mən onu tuta bilmirəm. Çünki niyə qoxlar qarışır bir-birinə, bizdə adı məsəl üçün, mən özüm ətir götürürəm, məsəl üçün iynəyirəm, görəm ki, məsəl seçirəm, iyi gəlmir. Çünki niyə qarışıb bütün ətirləri tuta bilmirəm. Aha, bax, burada bir sual yaranır. Bu mənim özümdə də olub, bir neçə ətir götürmüşəm. İynəyəndən sonra kofi ilə iynəyirsən. Görürəm ki, artıq qoxları ayıra bilmirəm. Və mənə təklif edirlər ki, siz kofini iynəyin. Kofi üçün, bəli, burun yorğunluğunu götürür arada. Aaa, demək bu həqiqəti, mən sözünüzü o fikri eşidən düşündüm ki, bu nə dərəcədə düzgündür bu? Düzdür, qəhvənin də xüsusi bir ətri var. Elədir, ayıldır da elə bir ki, ətirləri seçmək üçün sənə köməkli edir. Siz bütün ətirləri seçirsiniz? Mən bəli seçirəm. Qadınla kişinin ətiri arasında fərq çox olur? Deyərəm ki, eləm paşda eyni bir şeydir, yox. Bəs xanımlar var ki, kişi ətirlərinə meyillidir. Gəlin, belə eləyək. Bəli, bəli, elədir. Elədir. Bu barədə ətraflı danışarıq. İndi reklam fasiləsinə ayrılmalıyıq. Gəlin, biz reklam fasiləsinə ayrılaq. Ondan sonra söhbətimizi davam etdirərik. Qadın ətri, kişi ətri. Bu qoxuların, bu ətirlərin, ətir deməzdim də, yəni bunların oxşar və fərqi nədə görürsünüz? Olar mı? Olar. Bu barədə reklam fasiləsindən sonra danışarıq. Üz-üzə proqramına baxırsınız, baxmaqda da davam edin. Qonağımız Asif Qurbanovdur. İndi isə efirdə reklamlardır. Firavan Park yaşayış kompleksində ikinci binanın təməli atıldı. İlkin dəyərindən 60 aylıq faizsiz kreditlə mənzil sahibi olun. İlkin ödəniş 2 otaqlı studiya mənzil 7500 manat, 3 otaqlı studiya mənzil 10.000 manat, 4 otaqlı studiya mənzil 15.000 manat. Ünvan Duzlu Gölün yaxınlığı. Efirdə üz-üzə proqramında Asif Qurbanovla söhbətimizi davam etdiririk. Söhbətimizə keçid almaqdan öncə bir daha qeyd etmək istərdim ki, Aska Parfum bugün bizim qonağımızdır. Mən təşəkkür edirəm Aska Parfuma. Hal-hazırda ekranlarınızda siz əlaqə nömrələrini görürsünüz. Və Aska Parfumun bir nümayəndəsi bugün kefrimizdə iştirak edir. Peşəkar bir insandır, öz işini sevən bir insandır və öz işinə, peşəsinə də hörmətlə yanaşan bir insandır. Bayram, hər bir insana bayram bəxş edirsiniz hədiyyələrinizdə. Aska Parfuma da dərin təşəkkürümüzü bildiririk. Söhbətimizi davam etdirək. Qadın qoxusu ilə kişi qoxusunun arasında hansısa bir fərqi hiss edirsiniz, yoxsa yox? Fərqi belə istəyirəm ki, bir-birinə oxşardır da. Oxşarlıqları var. Elə xanımlar var. Ki, şirin ətir xoş deyir. Aha,
Elə xanımlar var ki, onlar belə deyək, bəylərə, kişilərə aid olan ətirlərə meyilli olurlar. 100%, bəli, elədir. Məsəl üçün xanımlar da çox gəlib. Məsəl üçün Armani Kaşmir var bizdə, rəisinə. Adını çəkməyək. Hə. Məsəl üçün o ətirdən istəyirlər xanımlar ən çox. Məsəl üçün amma hər ki, o xanım ətiri deyil də bəy ətiridir. Aha. Hə, gəlib məsəl üçün onun istəyir və yaxud da elə bəylərimiz də var ki, xanım ətiri istifadə edir. Bəylər də var ki, xanım ətirləri istifadə edir. Var, var, var. Maraqlıdır. Mən bugünkü proqramımıza hazırlayarkən düşündüm ki, sizə sürprizlər edim. Bizim sürprizlərimiz olacaq. Düşünürüm, sürprizimiz də xoşunuza gələcək. Amma İnşallah. Biraz sonra, biraz vaxtımız hələ var. O sürprizlər hazırlanır. Bilirəm, sizin özünüz üçün də maraqlı oldu. Olur inşallah, bəli. Narahat olmayın. Hər şey yaxşı olacaq. Narahat olmayın. Mən məsləhət də görərəm ki, məsəl üçün, kim istəsə, rayonlarda açmaq istəsə, bu məsəl üçün, Aska Parfum, malı biz özümüzü veririk və yaxud da büdcəsi çatmırsa, yenidə deyirəm, yəni, gücümüz çatanın köməkliyimizi edirik. Aydındır. Bir məqama toxunmaq istərdim. Mən sizin ətrafınızla tanış olarkən, maraqlanarkən, mənə dedilər ki, siz çox ən açıq bir insansınız. Hə, belə deyim, çox adama kömək eləmişsiniz, dəstək olmuşsunuz. Siz hədiyələri verməyi sevirsiniz, düzdürmü? Bəli, bəli. Kimlərə hədiyə etdiniz? Və yaxud şəhid ailələrinədir, qazilərdir, bunlar pulsuzdur ümumiyyətdən məndən. Yəni, hədiyə sayılmır, elə havaq istəsə, şəhid ailəsidir, qazilərdir, bizdə bu pulsuzdur. Allah Amma belə də ki, hə, qaldı ki, məsəl üçün, kimlərə hədiyə edirik, məsəl üçün, gəlir deyir ki, mənim pulum yoxdur və yaxud da heç demir, danışığından tutursan ki, almaq istəyir, ala bilmir. Ona özümüz hədiyəmizi veririk ki, yəni əli boş qayıtmır. Olur mu ki, hansı bir cavan oğlan, belə deyək, tələbə birisi gəlir və söylür ki, sevdiyim bir qız var və yaxud anama istəyirəm hədiyə eləyim, bacıma istəyirəm hədiyə eləyim. Hansısa bir bayramdır, amma əlimdə imkanım yoxdur, tələbə adamım. Siz mənə kömək eləyə bilərsiniz və yaxud mən onu sizdən götürüm 2 aydan sonra, 1 aydan sonra. Yox, olub, dəfələrlə elə olub. Məsəl üçün, gəlib deyib ki, əlimdə pulum yoxdur, sizdən ətir götürüm. Və yaxud da tələbədir, spendiyə vaxtı verərəm sizin pulunuzu. Demişəm ki, pulun lazım deyil, elə bu da mənimsə bir qardaş payım olsun, apar hədiyə. Aha. Yəni, belə bir şey çox eləmişəm, yəni də eləyəcəm də inşallah. Yəni, gücü çatan, yəni çatmayan kim gəlsə, mən onu əli boş qaytarım. Sizin filiallarınız çoxdur. Var, bəli. Tək Göyçayda deyil, bəli, başqa bəli. Yerlərdə, Bakıda belə var, bəli. Düzdürmü? Tələbat necədir? Şükür, yaxşıdır. Bizdə olan məlumata görə tələbat da yaxşıdır. Bəli. Uğurlarınız bol olsun. Çox sağ olun. Qeyd etdiyim kimi, mən bir sürprizim var sizə. Bir, yox, iki. Gəlin birinci sürprizi təqdim edeyim sizə. Bizim bir qonağımız var. Narahat oldunuz? Yox, yox, xeyr, xeyr, narahat deyiləm. Bizim bir qonağımız var. Mən xanımdır, onu da söylüyüm. Sizinlə əməkdaşlıq eləyən bir insandır. Yəni, tez-tez sizinlə əlaqə saxlayıb. Eyni zamanda sizin işinizlə bağlı bir çox işlər görüblər, bir çox addımlar atıblar. Mən istəmirəm, bunların hamısını deyim mən. Mən istərdim onun özü gəlsin, özü bu barədə danışsın. Və inanıram ki, sizin üçün də maraqlı olacaq, sizin dostlarınız üçün də maraqlı olacaq, sizin komandanız üçün maraqlı olacaq. Hı. Yeri gəlmişkən bir sual da verim. Siz komanda şəklində çalışırsınız, mən, elə mi? Və sizin komandayı siz rəhbər edirsiniz, rəhbərlik edirsiniz. Aydındır. Komandanızda xanımlar da var? Bəli, var. Aha. O xanımlara da sizin hədiyələriniz olur? Olur, bəli. Ananıza necə hədiyə eləmişsiniz? Əlbəttə ki. Bacı yoxdur, amma əmi qızı var, dayı qızı var. Xanımınız da, qızınız da yoxdur. Xeyr. Hamısını hədiyə eləmişsiniz. Bircə bizə hədiyə eləməmişsiniz, hə? Sizə də hədiyinizi verəcəyik inşallah. İnşallah, olsun, olsun. Maşındadır, yəni inşallah verəcəyik. Çox gözəl. Mən istərdim öncə bizə Göyçaydan baxanlara salamımı göndərim. Aleyküm salam, mən də salamımı göndərəm. Atanızın, ananızın adı nə oldu, bir də söyləyin. Ağa Musa Şəfaqət. Şəfaqət. Şəfaqət xanım, Ağa Musa müəllim, mən sizi salamlayıram və sizə təşəkkür edirəm ki, bu cür insanı tərbiyə eləmişsiniz.
cəmiyyət üçün yararlı bir insan kimi yetişib. Allah sizə can sağlığı versin. Novruz günlərini yaşayırıq. Bayramınız mübarək olsun. Minnətdaram ki, bax, bizə baxırsınız, Dünya Televiziyasına baxırsınız. Azından çox da məlumatım var ki, bizim daimi izləyicimizsiniz. Çox sağ olun hər şeyə görə. Minnətdaram və efir vasitəsilə sizi bir daha salamlayıram. Sizə gözəl arzularımı göndərirəm. Allah sizə can sağlığı versin. Uğurlarınız bol olsun, övladınızın uğurları bol olsun. Və bizim bir sürpriz qonağımız var. Hər birimiz diqqətimizi yönəldirik qapıya. Bilirəm ki, Aysif çox narahatdır. Görən kimdir qonağı? Qonağım gözəl, cazibədar bir xanımdır. Və sizinlə əməkdaşlıq edən bir insandır. Diqqət, qapıya. Xoş gəlmişsiniz, gəlin əyləşin. Harada ürəyiniz istəyir, əyləşə bilərsiniz. Könül xanım Kazımova. Bugün efrimizin qonağıdır. Könül xanım, salamlayıram sizi. Necəsiniz? Könül xanım, çox sağ olun, yaxşıyam. Kameraya baxın, qoy bu gözəlliyi televiziya tamaşaçılar da görsün. Mənim üçün çox xoş oldu, Könül xanım, sizin verilişinizdə iştirak eləmək, sizinlə eyni proqramda olmaq. Çox sağ olun, təşəkkür edirəm televiziyanın rəhbərliyinə, sizə, yəni sürpriz qonaq olaraq verilişinizdə mənə üstünlük verdiyiniz üçün. Çox sağ ol, əzizim. Mən də öz növbəmdə təşəkkür edirəm ki, dəvətimizi qəbul elədiniz. Çox sağ olun. Bugün bizim qonağımız Asifdir, Asif Qurbanovdur. Əsas qonağımız odur və mənim üçün maraqlı oldu, bəzi məqamlar var. Ona görə mən Asifi dəvət elədim. Sürpriz qonaq olaraq sizi dəvət elədim. Siz Asifi tanıyırsınız. Bəli, mən Asifi və komandasından çox gözəl tanıyıram. Asif özü çox zəhmətkeş, işini sevən, insanları sevən bir insandır. Yəni, qadınlara, bəylərə bayram bəxş eləyir. Mən də biraz əvvəl söylədim. Dedim ki, bu insan bayram insanıdır da. Yəni, insanlara bayram bəxş edir, sevinç bəxş edir. Onun, belə deyim, təqdim etdiyi hədiyəni istər-istəməz hər bir kəsi sevindir. İstər uşaq olsun, istər yaşlı olsun, orada yaş məhdudiyyəti yoxdur. Bugün, Könül xanım, sizin burada iştirakınız, belə deyək, təsadüfi deyil. Səbəb var. Amma öncə istərdim sizə bir sual verim. Qadın kimdir? Bax, o kameraya baxın, cavablandırın. Sonra isə Asif bir sualı cavablandırın. Qadın kimdir? Qadın möcüzədir. Qadın sevgidir. Qadın mənim üçün Könül xanım. Anadır, bacıdır. Bütün qadınlar gözəldir. Çirkin qadın yoxdur. Hər bir qadın gözəldir. Sizin, mənim, hər birimizin ayrı bir gözəlliyi var. Tamamilə doğrudur. Qadın möcüzədir, qadın sirdir, qadın həyatdır, qadın insan dünyaya gətirir, anadır, bayaq qeyd elədiniz. Bəs sizin fikrincə qadın kimdir? Elə o sözə qarşıb, mən də elə həmən fikir söyləyəm. Qadınlar kaprizlidir, elə deyilmi Könül xanım? Bəli. Yeri gəlmişkən, elə könül-könül deyirəm, Asif, siz ürəyinizdə niyə tutun, iki könlün yanındasınız. Niyyətimi tut. Tutdum. Tutdum. Könül, keçib də biz də niyyət tutaq. Bəli, bəli. Könül xanım, mən niyyətimi tutdum. Mən də niyyət edəyim. Mən niyyət edirəm və deyirəm ki, gün o gün olsun bu il mənə belə deyim, Asif bəydən bizə çoxlu hədiyələr gəlsin. Bəli. Niyə də olmasın? Bəli, bəli. Axı, söylədim, xanım sirdir. Və sirlərlə dolu xanımın da özünə məxsus bir qoxusu olur. Mən sizə təşəkkür edirəm, Könül xanım. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Amma biləm, siz bura əliboş gəlməmisiniz. Bəli, bəli. Kameraya baxın, zəhmət olmasa. Mənim də öz hədiyəm olacaq, təbii ki. Və icazənizlə, mən hədiyəni təqdim etmək istəyərdim. Bu nə ilə bağlıdır? Demək, onu qeyd edəyim ki, Könül xanım gəlir və onların komandası sorğu keçiriblər. Bəli. Siz söyləyirsiniz, yoxsa mən söyləyim? Bəli, mən söyləyə bilərəm. Buyurun, buyurun, buyurun. Və sonda... Bəli, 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 bəli. Gəlin bura. Gəlin bura. Bölgələrdən belə bir sorğu keçirdik. Ən çox
Göyçay'da satışı olan, eyni zamanda parfüm anlayışı olan sizi bildik. Aha, demek sorğu keçirilib. Bəli. Demek sorğu keçirilib və birinciliyi də məhz Asif bəyin komandası tutdu. Bəli. Sorğunun nəticəsi olaraq onu göstərdi ki, birinci yerə layiq siz görüldünüz. Ay, nə gözəl. Mən sizi təbrik rəhbərliyimiz adından sizi təbrik edirəm. Uğurlarınız daim olsun və bol olsun. Ay, nə gözəl, nə gözəl. Bu sizin hədiyyələriniz deyil mi? Bəli, bəli. Aha, buyurun, təbrik edirəm sizi. Çox sağ olun. Və diplom, diplom, elə mi? Aha, təbrik edirəm. Demək, Könül xanım, əyləşin buna, təbrik edirəm Asif. Demək ki, mən belə başa düşdüm ki, sorğu keçiriblər, sizin komandanı sorğu keçirib və bu sorğunun nəticəsi onu göstərib ki, Asko Parfum birinciliyə əldə edib, eyni zamanda Asifin özü birinciliyə əldə edib. O, öz işinin peşəkarı olduğu üçün, ümumiyyətlə, parfüm dünyasından yaxın olan bir insan kimi, öz işini bilən bir insan kimi, eyni zamanda satışda irəli olub da, düzdür mü? Satışda da siz birinciliyə əldə etmişsiniz. Uğurlarınız bol olsun, Asif, təbrik edirəm. Təbrik edirəm, təbrik edirəm. Satışınızda uğurlar arzulayıram. Ümumiyyətlə, işlərinizdə uğurlar arzulayıram. Əyləşin. Bu, Respublikanın bir neçə rayon və şəhərlərində keçirilib. Bəli, bəli. Ən çox Göyçayda. Ən çox Göyçayda. Göyçayda sizi çox tanırlar. Göyçaylılar eşq olsun sizə. Həm yerinizi birinci etmişsiniz. Nə gözəl. Siz satış üzrə də birinciliyi əldə etmişsiniz. Həm də bir peşəkar mütəxəssis kimi birinciliyi əldə etmişsiniz. Sağ olun. Çox sağ olun. Təşrif buyurduğu üçün təşəkkürümü bildirirəm. Sürprizimiz ürəyiniz oldu mu? Gözləmirdim. Hə, necə, yəni, həqiqətən də bu reskalındır. Çox sağ olun. Sağ olun, çox sağ olun. Mən düşünürəm ki, bu mükafatın qarşısında da Könül xanım hədiyəsiz evə getməyəcək. Könül xanım, sizə də hədiyə var. Çox sağ olun. Hədiyə var sizə, yəni biləsiniz. Könül xanım, təşəkkür edirəm sizə, çox sağ olun. Amma bizim bir sürprizimiz də olacaq, o da bir az sonra olacaq. Könül xanım, bu sorğunu aparmaq yəqin ki, çətin olmadı. Yəni, fikirlə, insanlar nə qədər çoxdursa fikirlər, münasibətlər də fərqlidir. Ümumiyyətlə, bir də görürsünüz, o səs vermə olunur və yaxud sorğu keçirilir, insanlar arasında qısqancı olur. Anlayışın olar da, gələ ətirdən də anlayışın olar. Ətir mağazaları çoxdur, amma gələ anlayışın olar ki, ətirdən. Və burada da qeyd olunub, mən orada da baxanda gördüm, qeyd olunub ki, məhz öz sahənizin peşəkarı kimi siz birinciliyi əldə etmişsiniz. Anlayışı olmaq, yəni öz işini gərək peşəkar olsa. Peşəkar olanda hər zaman uğur insanın yanında olur. Olub mu ki, ətrafınızda olan, belə deyim, rəqiblərini sizə qısqanıblar? Yox, mən özüm rəqib görmürəm kimsə. Görürsünüz, heç kim sizə rəqib deyil. Mən rəqib görmürəm, xeyr. Sükanı belə möhkəm saxlayın. Bəli. Sükanı belə möhkəm sağlayın. Könül xanım, söylədiniz, sorğu keçirdik. Yəqin ki, sorğuda da müxtəlif fikirlər oldu. Bəli, daha çox azqa. Bu fikirləri söyləyərkən qısqancılıq hissi olunurdu. Nə kimi? Təbii ki, olar. Olacaq, mən deyirəm. Olacaq, istəmir, eləsi var, istəyir. Çox. Amma sorğunun da ən yaxşı xüsusiyyəti odur ki, sonda o səsləri toplayırsan, hansı daha çox üstünlük təşkil edir. Əvvəlcədən hiss eləyirdiniz ki, məsəl üçün, Asif bəyin komandası birinciliyə əldə edəcək. Təbii ki. Artıq hiss olunurdu. Siz özünüz də həmin firmadan, belə deyək, ətirləri alırsınız, əldə edirsiniz. Bəli, mən çox, demək olar ki, ən çox istifadə elədiyim firma olaraq Asqa. Çox gözəl. Mən də sizin firmaya, belə deyim, Asqa Parfuma müraciət edirəm. İnşallah. Təşəkkür edirəm. Amma bizim bir qınaqımız. Hətta hamında dəvət edəcək. Efirdən də deyirik ki, gəlin, istifadə edin. Əlaqə nömrəsi proqram boyu sizə təqdim olunur. Mütləq o nömrələrlə əlaqə saxlayın. Dünya televiziyasının adını verin. İnanın, mənə sizə xüsusi endirimlər olacaq. Efirin sorumuzdan bilmək istərdim. Reklamın vaxtıdır, yoxsa mən sürpriz qonağımızı dəvət etmək istərdim. Bir dənə də sürpriz qonağımız var. Asif da rahat oldu, gəlir, biri də gəlir. Bəli, bu dəfəki qonağımız sizin dostunuzdur. İllərin dostudur. Onu da axtardım, tapdım.
Ümumiyyətlə dostlarınız çoxdur? Çoxdur, dost tanışlarım çoxdur. Bəzən deyirlər ki, dostu çox olan sonda tək qalır. Olunmu ki, tək qalırsınız? Yox, şükür Allah, yəni mən dostlarım barəsində narazılığım yoxdur. Dost seçmək çətindir. Çətindir, amma həm də qazanmaq da çətindir. Dostu qazanmaq çətindir. Siz, bax, o ətrafınızda olan insanların bir neçəsini mənə əlaqə saxlayanda, mən diqqətimi cəlb edən bilirsiniz nə oldu? Siz etibarlı tərəfdaşsınız, etibarlı dostsunuz, etibarlı sizə qardaş deyə müraciət edirlər. Bu çox gözəl bir şeydir. Yəni, bu hər adama söylənilmir. Yəqin razılaşarsınız, düzdürmə? Bəli, bəli, elədir. Və dedilər ki, siz çox etibarlı insansınız. Sizinlə sir bölüşmək, sizinlə hansısa bir arzunu bölüşmək, bir gözəl arzular diləyərsən, o gözəlliyi bölüşəndə gözəllik çoxalar. Elədir. Qəmi bölüşəndə qəmi azalar. Siz insanlara belə deyək, gözəllik bəxş edirsiniz, sevgi bəxş edirsiniz, sevinc bəxş edirsiniz. Dostlarınız sizinlə fəxr edir. Yəni biləsiniz Asif, dostlarınız sizə çox etibar edir. Bu etibarı qazanmaq çətindir, onu qoruyub saxlamaq ondan da çətindir. Bu hər adama nəsib olmaq. Bəli, bəli, elədir. Bu etibarı qazanmaq. Bir dostunuz gəlib. Hardan gəlib? Sizcə kim gələ bilər bura? Mən dostlarım çoxdur. Biraz deyim ki, biraz belə deyim də, ipucu verim. Onun adı onun adı mənə doğma olan bir addır. Mənim oğlanlarımın birinin adı məhz onun adıdır. Adını desəz bilə. Adını desə belə qonağın özünü çağırır. Mən adını bilməsəm mən nə bilim? Bir ipucu verim. 28 yaşı var. Çünki onun yaşı nəyə görə söylədim? O öz yaşına uyğun belə deyəndə görünmür. Yaşına görə görünmür. Fikirləşin, bəlkə biz reklama keçək sonra qonağımızı çağıraq. Ona kimi taparam mən də. Fikirləşin də. Efir rejissorumuzdan xahiş edək. İndi hal-hazırda efirdə reklamlar olacaq. Qoy Asif də fikirləşsin ki, onun sürpriz qonağı, növbəti sürpriz qonağı kimdir? Reklamlar. Firavan Park yaşayış kompleksində ikinci binanın təməli atıldı. İlkin dəyərindən 60 aylıq faizsiz kreditlə mənzil sahibi olun. İlkin ödəniş 2 otaqlı studiya mənzil 7500 manat, 3 otaqlı studiya mənzil 10.000 manat, 4 otaqlı studiya mənzil 15.000 manat. Ünvan Duzlu Gölün yaxınlığı. Siz hörmətli izləyicilərimiz, çox sağ olun. Artıq proqramımız sona yaxınlaşır. Belə deyək, son 8 dəqiqəmizdir. Və son 8 dəqiqəyə keçid almışıq. Bizi izləyən televiziya tamaşaçılarını bir daha salamlayıram və hər birinizə təşəkkür edirəm ki, Dünya Televiziyasına baxırsınız. Dünya Televiziyası özü bir dünyadır. Dünya Televiziyası çox isti bir ocaqdır. Dünya Televiziyasında çalışanlar peşəkarlardır. Öz sənətini, peşəsini sevənlərdir. Dünya Televiziyası mənim dostumdur. Mənim dostlarımın çalışdığı bir məkandır. Və efirimizin qonaqları da bizə doğma olan insanlar olur. Və bugünkü efirimin qonağı da Asif idi. Asif Qurbanov öz işini, öz peşəsini bilən peşəkar bir insandır. Onu sevə-sevə dəvət elədim. Könül xanıma təşəkkür edirəm. Könül xanım da bizim bir sürpriz qonağımız idi. O da öz mükafatını təqdim etdi. Heç Asifin xəbəri olmayıb. Amma məlumatınız var idi ümumiyyətlə. Asif, belə bir yerdə işləməyimiz bilirdim. Bir yerdə işləyirik. Amma gözləyirdim gözləməni. Amma da məlumatınız efirdə yoxdur. Var idi sorğular aparılır. Məlumatım var idi. Ən azından sorğu aparanda məlumatım var idi. Çünki ətirdən sual-cavab verdilər. Ətri, hansı ətir, hansı ətirdən qarışır, ona cavab verdim.
İndi belə də şübhələndim ki, belə bir şey. Sizi gözləyirdiniz ki, siz birinciliyi əldə edəcəksiniz? Yox, gözləmirdim. Çünki güclü rəqibləriniz olub, amma biraz öncə söylədiniz ki, mən rəqibim yoxdur. Bu siz öz fikrinizi söylüyorsunuz, amma bu da yaxşı bir şeydir. Yəni mən güclüyəm. İndi birinciliyi aldım, inşallah da yaxşı olacaq. Əsas birinciliyi. Bundan da çox uğurlar əldə edəsiniz. Və mənim ikinci qonağım, belə deyim, ikinci sürpriz qonağım. Diqqətimizi yönəldirik qapıya. Bəli, bugünkü efirimizin qonağımız Asifin növbəti sürpriz qonağı. O qonaq ki, illərdir onlar dostluq edirlər. Çox təəssüf ki, Asif onun adını söyləyə bilmədi. Fəlifdir. Diqqətimizi yönəldirik qapıya. Hoş gəlmişsiniz. Buyur. Fərid, mənim oğlumun adı Fəriddir. Biri Zaurdur, biri Fərid. Dedim, bax, əyləşin. Fərid, necəsən? Sağ olun, Kərəm xanım, siz necəsiniz? Yaxşıyam, çox sağ olun. Xoş gəldin, Fərid. Neçə ildir Asif tanıyırsan? 6 ildir. 6 ildir. Bəlkə çox olar. Bəlkə də çox olar. Bəli. Mən biraz öncə söylədim, 28 yaşım var. Sənə 28 yaşı vermək olmur, ay qardaş. Ailəlisən. Bəli, bəli. Ay, maşallah olsun. Heç vermək olmur. Könül xan, vermək olar 28 yaşı. Getiyəm, mən sənə vermədim. Mən sənə vermədim o, o 28 yaşı. Ümumiyyətlə, Asif necə insandır? Gözəl insandır, səmimi dostdur, qəlbi təmiz bir insandır. Mən sizin qardaş dostlarınızla əlaqə saxlayanda deyirlər ki, etibarlı bir insandır. Bəli, bəli. Hansısa bir sirrinizi etibar eləmişsiniz ona? Eləmişəm, bəli. Və görmüşsünüz ki, möhkəmdir. Bəli. Yadda qalan hansısa bir hadisə olub həyatınızda Asif ilə bağlı? Çox yadda qalan yol yoldaşı olmuşsunuz. Bir yerdə işləmişik, bir yerdə belə olub. Asif sizin üçün maraqlı oldu Fəridi gətirməyimiz. Həqiqətən də belə özümdə sevindim. Siz sualıyırmışsınız ki, siz haradan bildiniz bu Asifin əlaqəni? Yox, dedim, son 8 dəqiqəmiz qalıb deyənə dedim, burada soruşmayayım. Çox soruşacağım təbii ki. Mən sizin ətrafınızda olan insanlarla maraqlanarkən bir neçəsi, hətta Göyçəydə. Asif, söylə, hardan gəlmişsən? Fərid. Asif deyirəm, Fərid. Ağdaş oyundan gəlmişəm. Ağdaşdan. Mən əbəs yerə demədim. Bu insan Ağdaşdan bura gəlib. Ağdaşdan, demək mən əlaqə saxladım Fəridlə, bir neçə nəfər dostlarınızla. Fərid söylədi ki, mən Ağdaşda yaşayıram. Bəli, bəli. Və ailəm, hər şey oradadır. Mən Fəridlə danışanda dedim, Fərid, Asiflə bağlı efirə gələrsənmi? Fərid dedi, Könül xanım, gözlərimizdə niyə gəlməyim? Mən birinci, mənə üçün böyük şərəfdir ki, qoy özü söyləsin. Dünya televiziyasına gəlir və dostuna görə gəlir. Sizə minnətdarımı bildirəm, Könül xanım. Aha. Stüdyaya mən çağırdığınız üçün. Əlbəttə ki, öz dostuma görə gəlmişəm. Sənə hədiyə verib? Bəli, çox hədiyələr olub mənim üçün. Aha, aha. Asım üçün hər yana gedə bilərəm, dünyanın hər bir yerinə gedə bilərəm yana. Yəni, həm yoldaşdır, həm qardaşdır, yəni belə bir yəni, yolculuq olub. Dostdan çox qardaşlıq, qardaş kimi yaxın münasibətdəyik biz Asif bəydən. Çox gözəl, çox gözəl. Mən sevinirəm ki, sizin ətrafınızda belə etibarlı insanlar var. Əlbəttə ki. Bizim üçün önəmli bir siz nədir? Biz bir-birimizin əlindən tutmağı bacarmalıyıq. Bir-birimizin əlindən tutanda biz mən olmuram, biz biz oluruq. Düzdürmü? Biri var tək olasam, biri var cəm şəkildə olasam. Tək əldən səs çıxmaz. Tək əldən səs çıxmaz. Bəli. Artıq bizə ayrılan efir vaxtı da sona yaxınlaşır. Mən sizin hər birinizə minnətdarımı bildirirəm. Çox sağ olun, biz də sizə təşəkkürümüzü bildiririk. Və sonda ola bilsin, hansısa ürək sözləriniz var. Fərid, buyurun, kamera vasitəsilə söyləyə bilərsiniz. Arzularınız olar. Salamlar olsun. Mən ağdaşlarının bütün insanlara salamını söyləyirəm. Başda olmaqla, bir körpə qızım var, mələkdir adı, ona buradan salamlarımı söyləyirəm. Aha, böyük bal olsun. Bəli, çox sağ olun. Çox gözəl. Könül xanım, buyurun, sizi işləyək. Mən də Novruz bayramının günlərini yaşayırıq. Çox sağ olun, təşəkkür edirəm. Novruz bayramı günlərini yaşayırıq. Mən efir vasitəsilə doğmalarımı, yaxınlarımı, bizi izləyənlərin hər kəsin bayramını təbrik edirəm. Asif, buyur, sizi işləyək. Mən də həmçinin, yəni buradan Göyçaylılarımı salamlayıram. Ümumiyyətlə bütün Azərbaycanı salamlayıram. Burası yəni sadəcə doğma olduğum, yəni Göyçayların olduğu üçün salamlayıram. Yəni necə deyim, yenə də deyirəm, rəhbərliyinizə təşəkkürümü bildirirəm ki, bizi dəvət elədiniz. Var olun, çox sağ olun. Həqiqətən də sizin komandanız çox belə necə lazımdır.
Bizim komandamız güçlüdür, sizin de komandanız heç de zayıf değil. Zayıf eğer olsaydı, siz birinciliği elde etmezdiniz. Mən her üçünüzü dərin təşəkkürümü bildirəm. Asif, uğurlarınız bol olsun. Asif Qurbanov bizim əsas qonağımız idi. Eyni zamanda Könül xanım, mənim adaşım Könül Kazımova. Bugün bizim efirde oldu. Gözel bir hanım ve Ferit. Birinciliği de teşekkür ederim. Ben size de özlerim teşekkürümü bildiririm. Ağdaş, size salamlar gönderirim. Ağdaşlılara salamlar gönderirim. Gelen defa Ağdaş'dan gelen de kardeş hediye ile gel. Biri Göyçay'dan gelip, biri Ağdaş'dan gelip. İnşallah gelen defa sizi mən hediye ile gözleyeceğim. Ya, o hediyesini ben özüm vereceğim size. Olsun, olsun. Ben minnettarım size. Birinciliğe göre de teşekkürümü bildiririm. Çok sağ olun. Rəhbəriyə də təşəkkürümü bildirirəm yenə də sizin komandanın rəhbərliyinə. Birinciliyi mənə layiq gördüyünüz üçün təşəkkür edirəm. Aysin, mən də öz növbəmdə sizə uğurlar arzulayıram. Çox sağ olun. Artıq proqramımız bitir. Sonda hamını dinlədim, istərdim öz fikrimi də çatdırım. Uğurlarım bol olsun, Aysin. Əgər bir nəfər hansısa bir işi qurursa, ətrafına 5 nəfəri toplayırsa, artıq 5 ailənin belə deyək də 5 ailənin büdcəsi bir yerdən gəlir, düzdürmü? Bu da bir komandadır. Bu da bir dəstənin gücü deməkdir. Hələdir. Uğurların bol olsun. Sənin uğurun, Asif, onların uğurudur. Onların uğuru sənin uğurundur. Qoy uğurlarınız bol olsun və televiziya tamaşaçılarına bir daha məsləhət görərdim ki, Aska Parfuma müraciət etsinlər. Satış üzrə birinci yeri tutub, mütəxəssisdir, öz işini peşəkarıdır. Göyçay, sizə salamlarımı göndərirəm. Əlaqə nömrəni də efirdə görürsünüz. Möhtəşəmdir, mükəmməldir. Əsas odur, çünki birinciliyi seçdik. Birinciliyi seçdik, biz birinciyik. Və salam. Diqqətinizə görə təşəkkürlər. Sağ olun. Sağ olun.